Salam, mən bugün sizə anti-müller hormonu haqqında danışmaq istəyirəm. Anti-müller hormonu yumurtalıqlarda yumurta hüceyrələr tərəfindən sintez olunan hormondur. Bu hormon yumurtalıqda olan yumurta hüceyrələrinin rezervi haqqında məlumat verir bizə. Yəni, dolayısıyla yolla hamiləliyin dəyərləndirilməsində çox mühüm hormonlardan biridir. Anti-müller hormonu 40 yaşdan yuxarı olan şəxslərdə, şüa terapiya, kimyoterapiya almış şəxslərdə, piyləməyə meyilli olan insanlarda aşağı olma ehtimalı vardır. Bu hormonun yoxlanılmasının aybaşı tiklinə heç bir aidiyyatı yoxdur, yəni aybaşının istənilən günü verilə bilər. Hormona müraciət edərkən ac qarına, tox qarına olmağın heç bir fərqi yoxdur, günün istənilən saatı laboratoriya müraciət edə bilərsiniz.